Əs-səlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Gözəl bir hikmətli söz oxudum, deyir ki, Keyfə nəd'ullah əzzə və cəllə fi kulli münəsəbə. Biz hər dəfə Allah Taalaya belə bir dua edirik. Allahım, icəlil Qur'an azimə rabi əqlubina. Ey Allahım, bu gözəl Qur'anı, əzəmətli Qur'anı qəliblərimizin baharı eylə. Bu duanı edirik və nəhnu aslan nəhcurul Quran. Amma biz Quran-ı Kərimi tərk etmişik. Quran-ı Kərimi oxumuruq, Quran-ı Kərimlə yaşamırıq. Necə biz Rəbbimizə dua edə bilərik ki, ey Rəbbimiz, Quran-ı Kərim bizim qəlbimizin baharı eylə. Axı biz bu müalicədən üz döndərmişik. Həqiqətən çox hikmətli bir sözdür. Belə dua edirik, amma Quran-ı Kərimlə yaşamırıq, onu oxumuruq. Allah-u Teala bizləri islah eləsin, bizləri Qurana bağlı şəxslərdən eləsin. Amin.